Allah Muhammed ya Ali. Gördüğünüz bu ritüel el arasında çıldak kimi tanınır. Bu prosesin unikallığı ondadır ki, çıldak Azerbaycan'dan başka dünyanın hiçbir yerinde edilmir. Belə olan halda maraqlı bir sual yaranır. Çıldak nədir? O proses necə keçirilir və onun nəticəsi müsbət dəyişikliyə gətirib çıxarırmı? Bu suala cavab tapmaqdan ötürü biz bütün Azərbaycanda məşhur olan Çıldaq ailəsinin qapısına üz tutduq. Nədən qorxmuşsan? Özün narahatsız qalın. Narahat hiss edirsən. Sonra onun qorxmuşsan. Qorxmuşsan. Özü əzgin kimi hiss edirsən, ha? Belə həvəssizlik olur sizdə. Həvəssizlik düşünəmiş. Ha, sağ ol. Bu sənin bədənində qorxu var. Korku var, yaxşı ilə gəlmişsin. Allah Muhammed ya Ali. Ali şömək olsun. Bismillahirrahmanirrahim. Bu korku getirir sənə üçün. Biz burada yandırıcı ol. İnşallah sən ölüm də yaxşı olacaqsın. Yaxşı əllər uzaqlar. Bismillahirrahmanirrahim. Allah Muhammed ya Ali. Baş aşağı sal. Bismillah. Sebep olsun. Kaldır buradan ürünme kadar. Bismillah. Ama korkudan bedenin çekim. Ya Allah. Ama diksin bir gün yakşı bir ki. Diksinirsen inşallah yakşı olacaksın. Kollarını ver. Bismillah. Bismillah. Allah Muhammed ya Ali. Sebep olsun inşallah. Ya Allah. Bismillahirrahmanirrahim. Bismillah. Sebep olsun inşallah. Ama korkuluğun büyüğüdür. Üç defa gelsin tam silinir gider. Sabah üstünde gel tam yakış olarsın inşallah.